Bugündən Azərbaycan hava yolları Moskvanın Vnukovo beynəlxalq hava limanından Lənkərana birbaşa reyslər həyata keçirməyə başlayıb. İlk təyyarə Rusiya paytaxtından Lənkərana yola salınıb. Ətraflı Rusiya təmsilçimiz Zakir Musayev xəbər verir. Bugün Azərbaycanın mülki aviasiyası özünün sürətli inkişaf dövrünü yaşayır. Ölkəmizin hava nəqliyyatının modernləşdirilməsinə xüsusi diqqət göstərilir. 2019-cu ilin ikinci yarısından başlayaraq yeni müasir Boeing 737 Max təyyarələrinin istismarı nəzərdə tutulub. Yalnız 2016-2018-ci illərdə 21 xarici aviaşirkət Azərbaycana uçuşlar həyata keçirməyə başlayıb. Bu il isə Azərbaycanda 16 yeni hava xətti açılacaq. Həyata keçirilən reyslər paytaxtla yanaşı Azərbaycanın bölgələrini də əhatə edir. Moskvanın Vnukovo beynəlxalq hava limanından Lənkərana birbaşa reyslərin həyata keçirilməsi isə iki ölkə arasında münasibətlərin inkişafına töhfə verəcək, xalqlarımız arasında mövcud əlaqələri dərinləşdirəcək. Vnukovo beynəlxalq hava limanından Moskva-Lənkəran-Moskva reysləri hər həftənin cümə günləri Azalın müasir Airbus A320 təyyarələri ilə həyata keçiriləcək. Qeyd edək ki, bundan öncə Vnukovodan Bakıya, Gəncəyə və Qəbələyə reyslər açılıb. Lənkəran marşrutu Azalın Vnukovodan Azərbaycan istiqamətinə həyata keçirdiyi 4-cü reysdir. Yeni reysin açılması ilə əlaqədar Vnukovo aeroportunda keçirilən mətbuat konfransında hava limanının baş direktoru Vasili Aleksandra dedi ki, təmsil etdiyi şirkət Azalla əməkdaşlığa xüsusi önəm verir. Onun sözlərinə görə Vnukovo hava limanından Azərbaycan istiqamətində reyslər ilbəil artır. Azərbaycanda turizm sahəsinin inkişafı da sərnişin axının artmasına səbəb olur. Vnukovo beynəlxalq aeroportunun satış üzrə direktoru Maksim Şişko dedi ki, hava limanı Azalla əməkdaşlıq edir. İlk olaraq Moskva-Bakı aviareysi açılıb, sonrakı illərdə reyslərin sayı artırılıb. Azal aviaşirkəti Vnukovo aeroportuna gündə 5 reys yerinə yetirir. Gələcəkdə reyslərin sayı artırılacaq. Azal aviaşirkəti çox münasib qiymətlər təklif edir. Biz də öz tərəfimizdən sərnişinlərə yüksək səviyyədə xidmət göstərməyə çalışacağıq. Azal aviaşirkətinin icraçı direktorunun müavini Cəmil Mənzərə qeyd etdi ki, Moskva-Lənkəran marşrutu ilə uçan ilk təyyarəyə bütün biletlər satılıb. Bu, yeni reysə tələbatın olduğunu göstərir. Diqqətə çatdırıldı ki, Azərbaycanda 6 beynəlxalq aeroport fəaliyyət göstərir. Gələn Vnukovodan Azərbaycanın bütün aeroportlarına uçuşlar olacaq. Azərbaycanın Rusiyadakı səfirliyinin müşaviri Samir Şərifov da iki ölkə arasında münasibətlərin strateji əməkdaşlıq xarakteri daşıdığını vurğuladı. Moskva-Lənkəran reysi ilə uçan təyyarədə ilk qeydiyyatdan keçən sərnişinlərə Azal şirkəti və Vnukovo hava limanı tərəfindən hədiyyələr təqdim edildi. İlk reysin sərnişinləri yeni marşrutun açılmasını əlamətlər hadisə adlandırdılar. Bu, həm vətənlərimizin öz şəhərlərinə, Moskvadan birbaşa getməyinə müsbət təsir eləyir. Həmçinin Rusiyadan olan turistlərin region axınını deməli, yaradır. Bu da turizm inkişafına və turizmin daha çox yayılmağına, Azərbaycan mədəniyyətinin daha çox yayılmağına öz müsbət töhfəsini verir. Moskva-Lənkəran-Moskva reysi üzrə uçuş Vnukovo beynəlxalq aeroportundan yerli vaxtla saat 10-da həyata keçirilir. Təyyarə Lənkəran beynəlxalq aeroportuna yerli vaxtla saat 14:10-da eniş edir. Moskva-Lənkəran-Moskva reysi ilə hərəkət edən ilk təyyarə Lənkəran beynəlxalq aeroportunda təntənə ilə qarşılandı. İlk dəfə Lənkərandayam. Bizi mehriban qarşıladılar. Yaxşı istirahat edəcəyik. Təzə reys açılıb Azalın. Çox gözəldir. Aeroportumuz da çox gözəldir. Sakinlər çox şaddılar ki, bu reys açıldı. O gün olsun, çoxlu reyslər açılsın o biri ölkələrə. Tez-tez gedib gələn adamam. Hər dəfə gedib gələndə, yəni belə bir yenilikləri görəndə daha çox sevinirik, yəni sağ olsun dövlətimiz bizə belə bir şəraitləri yaradı. Moskvanın Vnukovo aeroportunda uçan təyyarə Lənkərandan yerli vaxtla saat 15:40-da havaya qalxacaq və Moskvaya yerli vaxtla saat 17:50-də enəcək. Aviabiletləri onlayn, eləcə də Azalın kassalarını əldə etmək mümkündür. Ümumiyyətlə, nəhəng aviaşirkətlərdən birinə çevrilən Azal həm regionda, həm də MDB məkanında yeni avialaynerlərin sayına görə liderlərdən biridir. Heydər Əliyev Beynəlxalq Aeroportunun hava limanlarının auditi sayəsində ən nüfuzlu Skytrax World Airport Awards-ın maksimal 5 ulduz statusuna layiq görülməsi Azərbaycanın mülki aviasiyası üçün, ümumiyyətlə ölkəmiz üçün çox əlamətli hadisədir. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin nəzdində Buta Airways Low Coster-inin yaradılması da dövlət başçısının aviabiletlərin qiymətinin aşağı salınması ilə bağlı verdiyi müvafiq tapşırığa əsasən görülən işlərdəndir. Elmir Məmmədov, Hikmət Əliyev, Zakir Musayev, Tural Məmmədov, Səfər Səfərov xəbərlər.